Meyyatdan salamlar. Efirimizdə mədəniyyət dəqiqələri başlayır. Seçimləri və davranışları ilə danışmağın mövzu prinsipləri olanda isə susmamağın nümunəsini yaradan adam Fuad Poladov. Yazıçı Seyran Səxavətin təbirincə desək, Azərbaycan teatrına Fuad Poladovu gətirən adam. O 4 ildir ki, gözə görünməzliyə çəkilib. Bu həftə sənətkarın 74 illiyinə həsr olunmuş Skafandırlı Adam kitabının təqdimat mərasimi keçirilib. Kitabın yazarı kinoşunas Aygün Aslandı, xarakteri kimi möhkəm sərhədləri olan Fuad Poladovun ürəyinə toxunmağa çalışıb. Yaxşı aktyorlarımız çoxdur. Fuad mənim də onların içində ən yaxşılarından biri idi. Teatr rolları, fərqli kino rolları. Ancaq kimdən soruşsaz ki, Fuad Poladov dəyərli eləyən nə idi? Yəqin ki, daha çox onun o prinsipiallığını və öz dəyərlərinə önəm verməyini qeyd eləyərdilər. Ədalətsizlik hesab elədiyi şeyə heç vaxt susmurdu. Bu nə teatrın, teatr iclaslarında da olub, yəni danışır özü bu haqda. Sonra nə prezident seçkiləri ilə bağlı olsun, nə yəni o öz doğru hesab elədiyi şey. Məsələn, orada belə bir şey var, o deyir ki, Cəmil Həsənlini. Heç kim müdafiə eləmirdi. Necə yəni heç kim müdafiə eləmir onu? Bu nə deməkdir? Onun yanında durmaq lazımdır və bu fikirlə, yəni fikrini bildirib. Bu baxımdan ona sus deyiblər ki, yəni ailənə ziyan gələ bilər və s. Fuad Poladov Azərbaycan Dövlət Dram Teatrı ilə aktyor Hikmət Rəhimovun işdən çıxarılmasına görə vidalaşmışdı. Onun son tamaşasında anşlanq yaşanmışdı. Eləməz teatrdan ayrılandan az keçməmiş aktyorun səsi tutulur. Xəstəliyi öz əlamətlərini göstərməyə başlayır. Ancaq Fuad Poladov kimsəni yanına buraxmır. Mən həyatım boyu öz düşüncəmi, öz bildiyimi demişəm və onun arxasında da dayanmışam. Bax, buna görə də mən bu günləri yaşayıramsa, bu içərimdə özüm-özümdən harmoniyada yaşadığım üçün. Azadlıq! İstər acı olsun, istər şirin! Yalnız o idi məni döyüşdən döyüşə aparan. Xalq artisti aktyor Rasim Balayev Azərbaycan Kinematoqrafçılar İttifaqına sədr seçilib. Kino tarixinə Babək, Nəsimi kimi obrazlarla damğasını vuran 73 yaşlı aktyor Rüstəm İbrahim Bəyevun dəstə xəttini davam etdirəcəyini deyib. Çəkinirdim ki, mən o işi ötəsindən gələ bilmərəm. Çünki mən nə qədər olmasam da mən Rüstəm ola bilmərəm. Rüstəmin çəkisi başqa idi, mənim çəkim başqa idi. Amma hər halda Rüstəmə hörmət əlaməti olaraq, onun ruhu şad olsun deyə mən razılıq verdim. Hesablamalar Palatasının sədri Vüqar Gülməmmədovun kino sahəsinə dövlət büdcəsindən ayrılan vəsaitin azaldılması ilə bağlı təklifi müzakirələrə səbəb olub. Hesablamalar Palatası audit nəticələrində pozuntular aşkarlamışdı. Azərbaycan Kinematoqrafçılar İttifaqının sədri Rasim Balayev bu məsələyə də fikir bildirib. Azalmamalıdır. Kinoya ayrılan pullar yeyilib ayrı-ayrı adamlar tərəfindən. Oğurlanıb. Oğurlanıb. Bax, onların qarşısını almaq lazımdır. Yoxsa... Yəni, belə bir fark var. Əlbəttə var, əlbəttə var. Mən qiyməti ilə deyə bilərəm ki, hər filmdən nə qədər elə əvvəldən götürüblər. Bu olub. Onu azaltmaq yox. Əksinə, bugün inflyasiya gedir. İnflyasiya gedir. Biraz artırmaq lazımdır. Biraz da artırmaq lazımdır ki, kino, bilirsiniz, ucuz ətin şorbası olmaz. Gərək kinoya xərç qoyasın. Məşhur aktyor Johnny Depp keçmiş həyat yoldaşı Amber Heard ilə məhkəmə çəkişməsində qalib gəlib. Televiziya vasitəsilə yayımlanan səsküylü məhkəmə prosesi zamanı
Amber Heard keçmiş həri Johnny Depp-i zorakılıq hallarında günahlandırıb. Lakin o, bununla bağlı heç bir dəlil təqdim etməyib. Məhkəmə qərarına əsasən Heard Depp-ə $15 milyon təzminat ödəyəcək. Bu qərardan narazı qalan Heard bunu nəinki özünə, zorakılığa məruz qalmış bütün qadınlara qarşı haqsızlıq kimi qəbul etdiyini deyib. Bu həftəlik bu qədər. Mədəniyyət xəbərlərinin daha çox izləyiciyə çatması üçün yayımı paylaşmağı unutmayın.